Hər vaxtınız xeyir, Real İntervyu efirdədir. Aprel döyüşlərindən 5 il ötür. Bu döyüşlər Azərbaycanın taleyində həlledici rol oynadı. Çünki Azərbaycan ordusu 4 gündə Aprel döyüşləri adlı şərəfli bir tarix yazdı. Bu şərəfli tarix strateji, psixoloji və mənəvi üstünlüklərimizlə yanaşı məğlubiyyət sindromunu aradan qaldırdı. Elə Qarabağa qayıdışımız da məhz buradan başladı. Çocuq Mərcanlıya qayıtdıq. Eyni zamanda 2020-ci il sentyabrın 27-sində başlayan vətən müharibəsinə zəmin yaratdı. Beləliklə, 4 günlük aprel döyüşləri 44 günlük vətən müharibəsinin əsas açarı oldu. Aprel döyüşləri ilə bağlı müzakirələrimizi hərbi ekspert Ruslan İmamquliyev və politoloq Xəyal Bəşirovla birlikdə müzakirə edəcəyik. Xoş gördük hər birinizi. Xoş gördük. Ruslan müəllim, ilk öncə istəyirəm elə sizdən başlayaq aprel döyüşləri ilə bağlı. Ümumiyyətlə, aprel döyüşləri bizə həm strateji baxımdan, həm mənəvi baxımdan, ruh yüksəkliyi baxımından nəyidə qazandırdı? Əvvəla, cəmiş şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə güc-qüvvət versin. Aprel döyüşləri uzun müddətli ateşkəsdən sonra millətimizin yenidən bir doğuşu idi. Amma o yenidən doğuş biraz millətimizin arzuları nakam qalmışdı. Ki, hər kəs çox məyus oldu ki, 4 gün içində müharibə bitdi, bitməməli idi, biz sonuna qədər getməli idik və torpaqlarımızı 44 günlük müharibədə olduğu kimi düşməndən azad etməli idik. Bəli. Təbii ki, aprel döyüşündə bu 4 gün ərzində ordumuz eyni fədakarlığı göstərdi, eyni şəkildə dövlət, xalq, ordu həmrəyliyini görmüş olduq və deyərdim ki, məhz aprel döyüşündə həm ordumuz bir sınaqdan keçmiş oldu. Niyə sınaq deyirəm? Çünki bundan əvvəlki döyüşlər 1-ci Qarabağ döyüşləri idi. Hansı ki, o Qarabağ, 1-ci Qarabağ döyüşündə bizim ordumuz yox idi. İnsanlar əlindəki ov tüfəngləri ilə, öz fərdi müdafiə vasitələri ilə kim nəyi, harada, necə tapdı, mütəxəssislərimiz də yox idi. Məhz aprel döyüşünə qədər artıq biz görə bildik ki, bəli, bizim artıq ordumuz var. Gənc kadrlarımız yetişib. Və ilk dəfə məxsus olaraq aprel döyüşündə geniş müstəvidə xüsusi təyinatlarımız sınaqdan keçdi. Ona qədər ciddi bir sınaq olmamışdı onlar üçün. Geniş müstəvidə hərbi hava qüvvələri, vasitələri, o cümlədən hava hücumundan müdafiə vasitələri, pilotsuz uçuş aparatları və pilotsuz uçuş aparatlarından alınmış məlumatlar əsasında raket və artilleriya qoşunlarının tətbiqi. Bu, ilk dəfə aprel döyüşlərində oldu. Ona qədər olmamışdı belə bir şey. Və bütün növ artilleriya vasitələrimiz, raket və artilleriya vasitələrimiz bir növü sınandı. Təbii ki, aprel döyüşlərində bizim əldə istər şimalda, istər canubda əldə edilmiş bir uğurlar olmasına baxmayaraq bir fəaliyyət sonu incələməsi oldu. Bir sıra xoşa gəlməyən hadisələr oldu, nöqsanlar oldu və məhz o nöqsanların aradan qaldırılması ilə yenidən biz Vətən müharibəsində, 44 günlük müharibədə, Ali Başkomandanın rəhbərliyində dəmir yumruq əməliyyatını icra etmiş olduq. Aprel döyüşü bir məhz bir müştərək əməliyyat qismində Azərbaycan ordusu üçün bir ilk idi. Ki, burada sülh məramlı, yəni ki, qüvvə qismində bizim ordumuz bir çox yerlərdə təcrübə keçmişdi. Ondan sonra xüsusi təyinatlarımız beynəlxalq təlimlərdə iştirak etmişdi, geniş bütün müxtəlif ölkələrdə təlimlər almışdı. Eyni şəkildə bizim hərbi hava qüvvələri müxtəlif ölkələrdə təhsil almışdı. Bizim raket və artilleriya qoşunlarımızın arsenalında olan, istər İsrailə məxsus olan olsun, istər bir sıra ölkələrə məxsus olan yeni vasitələr üzrə kurslar keçirilmişdi. Və biz bunu nə etdik? Aprel döyüşündə bir sınaqdan keçirmiş olduq. Və nəticə etibarilə ortada olan nöqsanların da arada qaldırması ilə yenidən 44 günlük müharibədə artıq biz qələbə qazanmış olduq və bu bir qələbəyə bir zəmin idi. Növbəti sualım Xəyal müəllim sizə olacaqdı. Ümumiyyətlə, bilirsiniz ki, bu 92-93-cü illərdən sonra Ermənistan tərəfi tez-tez ateşkəsi pozurdu. Amma aprel döyüşlərində bunun bir cavabı oldu və bu 4 gün bu müharibə davam elədi. Ümumiyyətlə, aprel döyüşləri bizə hansı avantajları qazandırdı regionda? Çox sağ olun. Mən də ilk növbədə həm aprel döyüşlərində, həm 1-ci Qarabağ müharibəsində, həm də 2-ci Qarabağ müharibəsində dünyasını dəyişən, şəhadət mərtəbəsində yüksələn şəhidlərimizin ruhunu bir dərin hörmətlə anıram, onlara rəhmət diləyirəm və qazilərimizə can sağlığı arzulayıram.
Əslində, aprel döyüşləri hörmətli hərbi ekspertimizin qeyd etdiyi kimi uzun sürən, yəni 1994-cü il 12 may tarixində ateşkəs razılaşması olmuşdu Azərbaycanla Ermənistan arasında. Bu razılaşmadan sonra ilk dəfə Azərbaycan ordusu tərəfindən düşmənlə ən şiddətli və amansız bir döyüş oldu. Belə deyim, tarixin bəlkə də ironiyasıdır, təsadüfdəndir və yaxud nədəndir deyə bilmərəm, amma 1 aprel tarixi bildiyimiz kimi bütün dünyada zarafat günü kimi qeyd olunur. Amma Azərbaycan ordusu özünün yenilməz, müzəffər Azərbaycan ordusu yenilməz Ali Baş Komandanın rəhbərliyi altında 1 aprel tarixindən başlayaraq 4 gün ərzində işğalçı və mənfur düşmənə zarafatı deyil, əsl həqiqəti və reallığı başa saldı və inandırdı ki, onları başa salmağa çalışdı ki, Azərbaycan ordusu üçün, Azərbaycanın əskəri üçün, hərbçisi üçün işğalda olan ərazilərimizi işğaldan azad etmək üçün illər və yaxud aylar deyil, günlər kifayət edir. Sadəcə həm mənfur düşmənimiz, işğalçı təcavüzkar mahiyyəti olan erməni dövlətinin o cinayətkar rəhbərliyi və eyni zamanda onlara havadarlıq və dəstək göstərən güclər Azərbaycanın mesajını olduğu kimi qəbul edə bilmədilər. Azərbaycan dövlətinin başçısı bu məsələdə 4 günlük o Azərbaycan tərəfindən hərbi ekspertində qeyd etdiyi kimi ilk dəfə Azərbaycan ordusunda Ermənistan ordusu üçün yenilik olan və dünyanın ən yeni texnologiyalarından, yeni silahlarından istifadə etməklə düşmən ordusuna demək olar ki, 4 gün ərzində hər gün yüzlərlə can itkisi, yüzə yaxın can itkisi və onlarla hərbi texnikasını məhv etdi. Biz bildiyimiz kimi həmin o döyüşlərdə, döyüşlər zamanı Azərbaycanın Tərtər rayonuna aid olan Talış kəndi ətrafındakı yüksəkliklər, Suqovşan istiqamətində gedən yollar, daha sonra Seysulan kəndi, Qazaqlar kəndi, Goranboyun, deməli, Gülüstan kəndi istiqamətində gedən yollar və ən əsası böyük qayıdışın ilk incisi olan deməli, Cozuq Mərcanlı kəndi azad edildi. Lələtəpə yüksəkliyinə bizim bayrağımız sancıldı. Və əslində, bilirsiniz, bu aprel döyüşləri düşmənə və düşmənin, Ermənistan ictimaiyyətinə bir mesaj idi. Siz xatırlayırsınızsa, yəqin ki, Azərbaycan dövlətinin başçısı Silahlı Qüvvələrin Ali Baş Komandanı Prezident İlham Əliyev öz çıxışlarında dəfələrlə qeyd edir ki, Ermənistan hərbçisinin Azərbaycan torpaqlarında nə işi var? Əgər Ermənistan hərbçisi, Ermənistan əskəri ölmək istəmirsə, rədd olsun Azərbaycan torpaqlarından. Bu mesajlarla dövlət başçısı onlara çatdırmaq istəyirdi ki, biz müharibə istəmirik, biz müharibə nəticəsində torpaqlarımızı işğaldan azad etməyə hazırıq. Sadəcə biz müharibə istəmirik, biz regionda sülhün, sabitliyin və təhlükəsizliyin tərəfdarıyıq. Bunun təminatını öz üzərimizə götürməyə hazırıq. Amma çox təəssüflər olsun ki, müharibə itkisiz olmur, hər iki tərəf itkilər verir. Azərbaycan ordusu düşməndən qat-qat az olsa da təbii ki, itkilər verdi və Azərbaycan dövlətinin başçısı Azərbaycan ordusuna əldə edilmiş o yüksək texnologiyaları, o silahların əldə etməkdə əsas məqsəd ondan ibarət idi ki, Azərbaycan ordusu ən az can itkisi ilə bu müharibədən çıxsın. Təbii ki, biz buna nail olduq, biz ərazilərimizi işğaldan azad etdik və mən hesab edirəm ki, bu aprel döyüşləri, 4 günlük aprel döyüşləri əslində təkcə hərb salnaməmizə, hərb tariximizə deyil, eyni zamanda həm də siyasi və diplomatik əhəmiyyəti baxımından çox önəmli bir hadisə idi. Çünki bu 4 günlük müharibə nəticəsində biz böyük qayıdışın əsasını qoyduq. Biz bu ondan sonra onun məntiqi davamı olaraq 2018-ci ildə Naxçıvanda olan günlük əməliyyatı nəticəsində biz aprel döyüşlərində 2000 hektar torpaqlarımızı azad etdik. Günlük əməliyyatın nəticəsində 11 min hektar ərazilərimizi işğaldan azad etdik. Daha ondan sonra onun məntiqi davamı olaraq 44 günlük müharibəmiz gəldi ki, biz təbii ki, onunla bağlı öz münasibətimizi bildirəcəyik. Mən hesab edirəm ki, bu 4 günlük aprel döyüşləri əslində ilk qaranquşu idi. Bizim o deməli, müharibə, qələbə ilə bitən müharibəmizin ilk addımları idi. Təbii ki, hərbçimiz də qeyd etdi ki, hərbi ekspertimiz də qeyd etdi ki, bu sanki belə deyərdim, döyüşdə, real döyüşdə bir təlim idi həm bizim ordumuz üçün. Çünki biz uzun illər ərzində 1-ci Qarabağ müharibəsindən sonra biz böyük itkilər vermişdik. Biz böyük, belə deyərdim, əslində mən məğlubiyyət hesab eləməzdim, o qısa müddətli bir müvəqqəti məğlubiyyət idi. Amma buna qədər də hələ 200 il ərzində Azərbaycan torpaqları daim itkilərə məruz qalıb, Azərbaycan insanı itkilərə məruz qalıb, Azərbaycan daim ərazilərini itirib, amma biz bu 4 günlük aprel döyüşlərində ilk dəfə olaraq bu itkilər məğlubiyyət ssenarisinə son qoyduq və ərazilərimizi geri qaytardıq. Bütün dünyaya o cümlədən də o mənfur düşmənə izah etdi ki, biz heç də çox uzun zaman keçsə belə itkilərimizlə barışmırıq və zamanı gələndə biz dəmir yumruğumuzu işə salarıq.
Ruslan Məlim, yeniden qayıdaq sizə. Bayaq da qeyd elədik ki, ümumiyyətlə aprel döyüşləri vətən müharibəsinə aparan yol oldu. Həm aprel döyüşləri, ümumiyyətlə vətən müharibəsi, bu döyüşlər gedərkən, ümumiyyətlə döyüşlər arasındakı fərq nə idi taktika baxımından, bir-birlərindən nə ilə fərqlənirdi? İlk olaraq onu demək istərdim ki, aprel döyüşünün əsas spesifik xüsusiyyəti birincisi odur ki, aprel döyüşü sırf silahlı qüvvələrin döyüşdə, əməliyyatda iştirakı idi. Yəni burada hibrid döyüşdən söhbət getmirdi. Ki, konvensional gücümüzün tətbiqi. Birinci bu. Və bu elə bir mərhələyə gəlmədi ki, orada asimetrik döyüşdən geçsin söhbət və yaxud da hibrid əsaslı döyüşlərdən geçsin. Qismən orada asimetrik döyüşlər oldu ki, hansı ki bizim xüsusi təyinatlarımız orada tətbiq olundu. Amma 44 günlük müharibədə bu hibrid əsasla döyüş oldu. Nədir hibrid əsasla döyüş? İnformasiya müharibəsi, propaganda müharibəsi, kiber müharibələrin yerinə yetirilməsi, qarşı tərəfdən normal konvensional gücün yanında daha çox xüsusi təyinatların tətbiq olunması. Aprel döyüşünün keçirilməsi ilə biz bir növü asimetrik səviyyədə hansı gücümüzün olduğunu müəyyənləşdirə bildik. İçərdəki boşluqları görə bildik. İstər informasiya sızması olsun, müxtəlif xoşa gəlməyən məqamlar olsun və yaxud da əldə olan texnikaların tətbiqi olsun. Amma bu da qismən edilə bildi. Çünki 4 gündə bunu çox da elə müəyyənləşdirə bilməsin və bir çox şeylərin üstü bəlkə də çünki mən aprel döyüşünün iştirakçısıyam. Bəli. Raket briqada komandiri mavin olaraq iştirak eləmişəm aprel döyüşündə. Deməzdim ki, bir çox şeylər aşkar edildi, dəyərləndirildi, xeyir. Amma əsas, yəni bir sınaq idi deyə bilərik də. Əsas bir məqam var. Aprel döyüşündə birinci məqam Azərbaycan əskəri xalqın, dövlətin onun arxasında necə durduğunu gördü. Yəni o dövrdə insanların səfərbərlik məkanlarına getməsi, döyüşə, yəni ki, bu orduya yazılmaq üçün bütün şəhərlərdə bir toplanışların olması, müraciətlərin olması, insanların Azərbaycan əskərinə bir şəkildə maddi dəstək olmaq istəməsi, hətta döyüş bölgəsində olan insanların istər Tərtərində, Ağcabədisində, Beyləqasında, Füzulisində, Ağdamında insanların döyüşə cəhd göstərməsi, hətta Gəncədən və Qazaxdan, Tovuzdan, Lənkarandan, Qubadan insanların axın-axın gəlməsi, biz bunu orada 4 gündə gördük. Birinci bu, mənəvi psixoloji, xalqın mənəvi psixoloji vəziyyətinin yüksək olması. Bunu aprel döyüşündə biz gördük. İkinci bir məqam, aprel döyüşünə qədər Azərbaycanın gənc zabitləri, mən də o gənc zabitlərdən biri idim, yəni ki, onlar heç bir zaman sınaqdan keçirilməmişdi. Ancaq təlimlər və s. Və gənc zabitləri sınaqdan keçirilmiş oldu. Zabit, gizir, çavuş və əskərlər sınaqdan keçirilmiş oldu. Ona qədər sadəcə çox yaşlı olan polkovnik general rütbəsindəki insanlarımız və döyüş təcrübəsi keçmiş gizirlərimiz ola bilərdi ki, bu da barmaqla sayılı qədər. Bunda məhz aprel döyüşündə hər kəs döyüş təcrübəsi keçmiş oldu. Bu məsələ oldu. Və bu bir zəmin idi ki, biz artıq növbəti mərhələyə keçə bilərik. Növbəti mərhələyə bir keçid oldu. 2018-də də bənzəri bir fəaliyyətimiz olduğu sonra Tovuz hadisələrinin olması və ondan sonra ən son top 2-ün ki, bu əməliyyatların icra olunması. Və bu əməliyyatlar deyərdim ki, hamısı bir planlaşdırılmış şəkildə mi oldu? Xeyir, sadəcə olaraq qarşı tərəfin artıq bizi təhrik etməsi əsasında oldu. Qarşı tərəfin özünü yenilməz bir ordu olaraq görməsi. Və aprel döyüşündə biz heç də qarşı tərəfin yenilməz bir ordu olmadığını görmüş olduq. Qarşı tərəfin illərlə qurduğu sədlərin rahatlıqla aşıla biləcəyini gördük və çox da məyus edici şəkildə məyus olduq ki, döyüşlər niyə erkəndən bitdi. Bəli. Bax, o məyusluq xalqın və ordunun dövlət ətrafındakı həmrəyliyinin işarəsi və nişanəsi idi. Yəni, insanlar artıq o torpaqların azad olunması üçün susamışdır. Çünki biz şərəfi ilə yaşamaq istəyən bir millətik. Şərəfsizcəsində yaşamaq istəyən bir millətdir. Yəni, hər bir insanın bir ölümü, yaş doğumu və ölümü vardır. Yəni, o ömrü şərəflə yaşamaq lazımdır. Bax, bizim insanımız şərəflə yaşamaq istəyən olduğunu aprel döyüşündə göstərdi.
nəhayət itibariyle 44 günlük müharibədə insanlar gözlerini qırpmadan ölümə dik getdilər. Çünkü onlar anlayırlar ki, şehitler ölmür, onlar daima diridir. Xəyal müəllim, 2016-cı ildə aprel döyüşləri, sonra 2020-ci ildə Tovuz, ardınca da vətən müharibəsi. Ümumiyyətlə, bütün bax bunlar siyasi və hüquqi baxımdan Azərbaycana beynəlxalq arenada nələr qazandırdı? Çünki ortada bir fakt var idi ki, BMT-nin qətnamələri illərlə icra olunmurdu. Bəli, əslində düzdür. Aprel döyüşləri sanki bizim ordumuz üçün, cəmiyyətimiz üçün və dövlətimiz və dövlətçiliyimiz üçün bir eksperiment idi. Düşmənə qarşı öz münasibətini, mövqeyini ortaya qoymaq üçün. Qeyd etdim mən çıxışımda ki, bunun əslində təkcə hərb sahəsində deyil, eyni zamanda siyasi və diplomatik əhəmiyyəti də çox böyük idi. Çünki bu məsələ biz bilirik ki, Qarabağ problemi, keçmiş o Qarabağ münaqişəsi təkcə hərbi bir münaqişə deyildi. Qarşı tərəf düşmən daim çalışırdı ki, onu beynəlmiləlləşdirsin, ona üçüncü və dördüncü tərəfləri daxil eləsin o prosesə və mümkün qədər hətta biz deyərdik ki, bunu xristiyan və müsəlman dünyası arasındakı bir münaqişəyə çevirməyə cəhd edirdilər. Təbii ki, Azərbaycan dövləti özünün propagandası ilə, özünün lobby təşkilatları, eyni zamanda beynəlxalq siyasətdə attığı adımlarla bunun qarşısını almağa çalışırdı. Amma çox təəssüflər olsun ki, biz bilirik bu reallıqdır ki, Ermənistan dünyada özünün lobby təşkilatları ilə müəyyən mövqeyə malikdir ki, onlar öz işini görməkdə göstərirdilər, öz işlərini görürdülər. Amma hər bir halda qeyd etdik ki, biz 2016-cı ildə 4 illik aprel münaqişəsindən sonra, aprel döyüşlərindən sonra, bunu da ancaq mən qeyd etdim ki, Naxçıvandakı bizim o, deməli, 2018-ci ilin may ayının 20-sindən 27-sinə çəkən 7 günlük günlük əməliyyatı oldu. Və onun davamı olaraq siz qeyd etdiniz ki, bu, deməli, 2020-ci ildə Tovuz hadisələri, və ondan sonra diversiya qrupunun Azərbaycana daxil olması. Mən bundan öncə bir hadisə baş verdi, ona diqqət çəkmək istərdim ki, biz sizin studiyanızda da bu müzakirəni aparmışıq. 2020-ci ilin əvvəllərində Münhen konferansında Azərbaycan dövlətinin başçısı Prezident İlham Əliyev Ermənistanın başnazirini, belə deyərdim, təbii ki, o Ermənistanın başnaziri ilk dəfə Ermənistan tarixində dövlətçilik təcrübəsi olmayan, ümumiyyətlə dövlət başçısı, xas olan xüsusiyyətlərin heç birinə malik olmayan bir şəxsə qarşı özünün diplomatik mövqeyini ortaya qoydu. Onu diplomatik kapitulyasiyaya məruz qoydu. Yəni, mən hesab edirəm ki, mən belə düşünürəm ki, və eyni zamanda təbii ki, bu reallıqdır ki, Ermənistan 2020-ci ilin sentyabrın 27-sindən başlayaraq noyabrın 8-sinə qədər Şuşanın azad olmasına qədər və ondan sonra 10 noyabr tarixdə o Ermənistanın kapitulyasiyasını və qəti məqlubiyyətini və Azərbaycanın qəti qələbəsini rəsmiləşdirən 10 noyabr tarixli bəyanatla Ermənistanı təkcə hərbi deyil, bütün istiqamətlərdə kapitulyasiyaya, məqlubiyyətə uğratdı. Mən bunun zəminini eyni zamanda bizim bugün danışdığımızda 4 aprel tarixində baş verən, daha doğrusu 4 günü aprel döyüşlərindən başlayaraq, daha sonra siyasi və diplomatik səhnə olan Münhen konferansında Ermənistanın dövlət başçısının, Azərbaycan dövlət başçısı tərəfindən diplomatik və siyasi kapitulyasiyaya məruz qoyması ilə müşahidə olunan və daha sonra 44 günlük müharibədə Azərbaycanın qəti qələbəsi ilə deməli, nəticələnən, yekunlaşan bir proses hesab edərdim. Əslində, bilirsiniz, burada Azərbaycan dövləti o zaman Ermənistan ictimaiyyətinə və Ermənistan dövlətinə bir mesaj verdi, amma çox təəssüflər olsun ki, Ermənistana uzun illər ərzində rəhbərlik etmiş bu cinayətkar qrup, yəni Ermənistanın Qarabağ klanına rəhbərlik edən şəxslər 30 ilə yaxın müddət ərzində Azərbaycana qarşı təcavüz işğalçılıq siyasətini, soyqırım siyasətini davam etdirdilər. Amma biz o 4 aprel tarixində, 4 günlük aprel döyüşlərində baş verən o döyüşlərdə bir də nəyin şahidi olduq? Onun şahidi olduq ki, biz heç də Ermənistan tərəfindən o torpaqlarımızın, işğal altında olan ərazilərimizin danışıqlar yolla qaytarılmasına artıq heç bir şəkildə real olmayacağına əmin olduq və bundan sonra Azərbaycan cəmiyyəti bir mənalı olaraq Azərbaycan dövlətinin başçısı Silahlı Qüvvələrin Ali Başkomandanının əmrini gözləməyə, ordumuz eyni zamanda Ali Başkomandanın əmrini gözləməyə başladı və bu əmr 27 sentyabr tarixində artıq Ermənistanın uzun sürən o təxribat xarakterli adımlarına qarşı əks hücumla öz cavabını ortaya qoydu və çox qısa müddət ərzində, yəni 44 gün müddət ərzində Ermənistanın 1988-ci ildən 94-cü ilə qədər, yəni 6 il ərzində işğal etdiyi əraziləri 44 gün ərzində işğaldan azad etdi və Azərbaycan ordusunun, Azərbaycan xalqının, Azərbaycan dövlətinin başçısının ətrafında, onun dəmli yumruğu ətrafında bir mənalı şəkildə birləşdiyini və düşmənə ağır zərbə vurduğunu bir daha sübut etdi.
Çox sağ olun, hər birinizə təşəkkür edirəm. Studiyamıza gəldiniz, söhbətimizə qatıldınız. Təşəkkür edirəm sizə. Beləliklə, aprel döyüşləri ilə bağlı müzakirələrimizi politoloq Xəyal Bəşirov və hərbi ekspert, həmçinin də aprel döyüşçüsü Ruslan İmamquliyevlə birlikdə müzakirə etdik. Sağ olun.